Heç şübhəsiz ki, bugünkü günü reallaşdırmaq, Qarabağı, Laçını Azərbaycan xalqına qaytarmağın nə demək olduğunu, hansı əziyyətlərin, hansı prinsipial və bir çox halda sərt addımların nəticəsi olduğunu da hər bir Azərbaycanlı gözəl bilir. Bu, şəhidlərimizin qanı canı bahasına, Azərbaycan ordusunun qəhrəmanlığı ilə yürüdülən siyasətin, verilən qərarların, aparılan diplomatiyanın real nəticəsi ilə baş tutdu. Prezident çıxışında heç də təsadüfən bir məqama xüsusi toxunmadı. Bildirdi ki, Laçının işğalı strateji nöqtəyi nəzərdən böyük bir fəlakət idi. Çünki Ermənistanla keçmiş Dağlıq Qarabağ muxtar vilayəti arasında coğrafi əlaqə məhz Laçının itirilməsi sayəsində yaradıldı. Elə bu baxımdan may ayı müstəqillik tariximizə iki faciəvi günlə yazıldı. Mayın 8-i Şuşa, mayın 18-i Laçının işğalı günü. Və xalqımız 30 il bu ağır yükü çiyrinə daşımalı oldu. Daşıdı, lakin bir gün belə olsun Şuşa və Laçının geri qaytarılacağına ümidini itirmədi. Nəhayət, Müzəffər Ali Başkomandanın rəhbərliyi altında qüdrətli Azərbaycan ordusu böyük zəfərə imza atdı. Həm Laçın, həm də Şuşa düşmən tapdağından əbədi azad olundu. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddı bugün. Bugün isə həm Şuşada, həm də Laçında tarixi ənənələr bərpa edilir. Müxtəlif tədbirlər təşkil olunur. Şuşa və Laçının dünyaya təqdimatı həyata keçirilir. Vətənpərvərlik hissləri nəsildən nəsilə ötürülür. Bugün Zabuxa, Laçın şəhərinə, Bakıdan, Sumqayıtdan, digər yerlərdən köçən uşaqlar və yeniyetmələr belə öz doğma torpaqlarında qürurla yaşadıqlarını deyirlər. Bu, xalqımızın böyüklüyünü, Azərbaycanlı adının qürur mənbəyimiz olduğunu təsdiqləyən faktorlardan biri və bəlkə də əsasıdır. Bu xalq məhz qüruruna, vətən sevgisinə sığınaraq düşməni əzəli torpaqlarından bir dəfəlik iti qovan kimi qovdu. Biz ədalətli müharibə aparmışıq, biz öz torpağımızda vuruşmuşuq, savaşmışıq. Bizim başqa ölkələrin torpaqlarında gözümüz yoxdur, ancaq öz torpağımızı biz heç kimə verəsi deyildik. Və bu məsələ ilə bağlı elə işğal dövründə dəfələrlə mən Azərbaycan dövlətinin mövqeyini ifadə edərək deyirdim ki, heç vaxt Azərbaycan xalqı işğalla barışmayacaq, nəyin bahasına olursa olsun öz doğma torpaqlarına qayıdacaqdır. Və belə də oldu.